Təhsil Naziri Emin Əmrullayevin məktəb yaşının aşağı salınması ilə bağlı təklifini ekspertlər də dəstəkləyir. Dünyada 5 yaşında məktəbə getmə təcrübəsi var və təhsilə müsbət təsir göstərir. Ekspert Kamran Əsədov belə deyir. Azərbaycanda təhsilin daha erkən yaşlarda başlaması dünya belədəki təcrübəsini istifadə edən bir metoddur. Qeyd edim, dünyada təhsil göstəricilərinə görə öndə olan, eyni zamanda iqtisadi inkişaf etmiş ölkələrdə təhsil daha erkən yaşlarda başlayır. Biz bunu Cənubi Koreyada, Singapurda, Yaponiyada, eyni zamanda Avropanın bir çox ölkəsində görə bilərik. Təkliflə razılaşanlar da var. 5 yaşında məktəbə başlamaq üçün tez olduğunu düşünənlər də. Məncə normal olardı. Niyə də ki, yox. Xeyr, xeyr, 5 yaş tezdir. Uşaq var ki, görürsən, yaxşı bacarı var, yaşından qabaq bilir, amma eləsə var ki, yox. Xeyr, 5 yaşında uşaq nə qavrayacaq, o uşaqlığını yaşamalıdır. Ekspert Kamran Əsədov onu da bildirir ki, Azərbaycanda şagirdlər ən tez 6 yaşında məktəbə qəbul edilsələr də dərs yükü çoxdur. Bu da uşaqlarda zehni yüklənməyə səbəb olur. Yaşın azaldılması isə ibtidai siniflərdə dərs yükünü birmənalı şəkildə azaldacaq. Tədrisin icbariliyinin nə qədər aşağı indirilməsi, yaş olaraq aşağı indirilməsi ibtidai siniflərdəki informasiya yükünü azaldacaq. Bu, eyni zamanda yeni dərslik siyasətinə keçməyi, hər bir yaş üçün ayrıca şagirdlərin yaş xüsusiyyətinə və psixologiyasına uyğun dərslikləri yazmağa məcbur edəcək. Məktəbə erkən başlamaq 12 illik təhsil sistemi ilə də nəticələnə bilər. Nilufər Səlim, Ramil Qoca, Telesəhər.